Bugün ölkəmizdə Novruzun ilk çərşənbəsi qeyd olunur. Novruz bayramına 4 həftə qalmış, həyat üçün vacib 4 ünsür, su, od, torpaq və yerlə bağlı çərşənbələr təntənəli şəkildə keçirilir. El arasında bunlara boz ayın çərşənbələri də deyilir. Novruz bayramının ilk çərşənbəsi olan su çərşənbəsi ərəfəsində evlər sahmana salınır, bağ-bağçılarda ağacların, gül kollarının dibi bellənir. Xalq inancına görə, birinci çərşənbə günü su və su mənbələri təzələnir, hərəkətə gəlir. Su hövzələrində abadlıq işləri görülür, su ilə bağlı müxtəlif şənliklər keçirilir. Ümumiyyətlə, saflıq, təmizlik rəmzi olan su hər zaman müqəddəs hesab edilir. Su çərşənbəsi axşamı süfrəyə təmiz su qoymaq lazımdır və hamı həmin sudan içməlidir. Su çərşənbəsi əzəl çərşənbə və ya sular Novruzu da adlanır. Türkan Məmmədli, Bəxtiyar Məmmədov, Azvision TV. Thank you.